təhsil edir. Qaxtalat əhaliyə sıxır, amma buna məmurlar imkan vermir. Qoymurlar biz qədiklərimizi cəmaata, əhaliyə, normal şəkildə, demokratik formada çatdırar. Əziyyətli çəkilərimiz artıq dayanma təhlükəsində dayanıqdır. Artıq maliyyə problemlərimiz başdan aşır, məhbələrə borcumuz çoxalır, kişilərin maaşını, qanadlarını verə bilmirik. Və biz məzuniyyət qarşısında qalıb artıq gəldik bu aksiyayı səviyyəsində çatdıq və biz aksiya vasitəsilə sizin köməkliyinizdən biz bunu kimaliləşdirmək istəyirik. Bu bütün dünya, bütün Azərbaycan gördüyü ki, Azərbaycanda mətbuat boğulur, mətbuatın vəziyyəti ağırlaşır və biz durmaq istəyirlər bu variantlarla. Yəni, birbaşa buradan mən elə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə səsləndirəm. Bu məmurların bu komediyasına dur desin, susdursun bunları, sakitləşdirsin bunları. Bunlar çox aqressivləşiblər. 20 illərlə nazir olmaq, dəstədə oturmaq, korrupsiyaya bulaşmaq, bu isə nə deməkdir? Bu artıq jurnalisti də, hər bir vətəndaş da təpi altına alıb əzəblər. Çünki onun böyük pulu var, böyük kapitalı var. Amma biz kimik ki, biz kasıb insanlarıq. Biz sırf 40 dəfiyə baxan adamlar. Baxın, vagonlarla, mallar qaşıyan adamın qalanı biz deyə bilərik. Biz istənilən vaxtı hər gün təzikərə məruz qoya bilərlər. Bax, biz bu səsimizi çıxarırıq, buna görə istəyir bizi öldürsünlər, istəyir bizi tutsunlar, nə eləyirlər eləsinlər, biz haqqımızı deməliyik və sizin köməkliyinizə də bunu cəmaata çatdırırıq. Allah kömək olsun, yenə aksiyamız davam edir. Biz çalışacaq ki, buradan metronçilərə də girək, buradan qəzetlərimizi çalışıq təşkil edək. Redaksiyada heç kim qalmıyor, jurnalistlər hamısı buradadır. Milliyyət qarşılığa özümüz qəzet satdıq. Bax, birini 40 qəzetlər. Qəzetimizə satışınıq təşkil edir, artıq biz özümüz bu işə qısaqdırıq. Heyb yoxdur. Əsas odur ki, işimizi həll edir, işimizi düzəldir. Amma mən inanmıram ki, Qara Əhmədov yuxarıdan göstəriş görməsə buna icazə verir. Yuxar ona tablo verməlidir ki, o hər yer. Ki, gətirən qəzetimizə satışını təşkil edir. Bax, kimə deyirik, deyir ki, bizim xəbər. Metro servisin rəhbəri Bəkir Cəfərova bildirdi ki, bəs niyə belədir, səbəb nədir, bizə səbəb izah olunmur. Sadəcə bizə qəzet verir, müqaviləndə pozmurlar. Günə 500 qəzet verir, indi qəzetin sayını indirirlər, 100-ə, 10-da verirlər qəzet satanlara ki, bu qəzeti satın, hərəmizə bir dənə veririk, amma satışı təşkil eləmir. Kameralar çəkir, sizi tutarlar, işdən azad edirlər. Orada qəzet satanlara da bu vasitələ təhdiq edirlər. Ona görə də qəzetimiz satılır. Biz qəzetin burada satışını maraqlandırıq və qəzetimizin geri qayıtma sahib çox böyükdür. Yəni, haradasa bu 75% artımızın bağlıqlandırıq. Buna görə də biz ziyana gedirik və işçilərə də maaşını verədik. Artıq aksiyaya qərar vermişik. Bu günlər bizim aksiyamız hələ davam edir. Hələ işçilərimiz yenə də gəlir. İndi oturlar da gələcək. Qara Əhmədov bizə icazə verməyincə biz daha da bu aksiyanı genişləndirəcək, daha da gündəliyə salacaq ki, bizim qəzet metroya kesin və metroda satışı təşkil olunur. Sağ ol. Yayım nətərdir? Facebook'a yaz. Bu Canlı verirəm ben. Sen de verirəm. Kanal olmuşsan bakırlar. Kanalımız da adam attı.